Amerika Birleşmiş Ştatları Cənubi Qafqaz maraqlarını son zamanlar daha da genişləndirib. 2000-ci illərdən yola çıxan bu maraq Birleşmiş Ştatları zaman-zaman öz məqsədlərinə çatdıra bilib. Xüsusən Gürcüstan və Ermənistan üzərində maraqlarını təmin edə bilən Qərb Azərbaycana qarşı qərəzli davranışları fonunda iflasa uğrayıb. Azərbaycan isə İrandan son zamanlar Zəngəzur dəhlizi ətrafında danışıqlar aparır. Hətta Ermənistandan keçən hissəsi ilə bağlı razılığa gəlinmədiyi üçün dəhlizin İran ərazisindən keçməsi aktuallaşıb. Ancaq Ağev buna qısqanclıqla yanaşdığını nümayiş etdirir. Birləşmiş Ştatlar böyük danışır. Ona heç bir adiyyatı olmayan məsələlərə müdaxilə edir. İranla region ölkələri, o cümlədən Azərbaycan arasında əməkdaşlıq davam edir. Birləşmiş Ştatların İranla qonşu dövlətlər arasında dostluq münasibətlərinə qarışmağa haqqı yoxdur. Vaşinqton regionun daxili işlərinə qarışmağı dayandırmalı və keçmiş təcrübələrindən öyrənməlidir. Kənaninin sözlərinə görə bu cür müdaxilələrin Amerika Birləşmiş Ştatlarına heç bir faydası olmayacaq. Siyasi şərhçilər də bu fikirdədilər. ABŞ-ın İran üzərindən Cənubi Qafqaz regionuna möhkəmləməsi inanmıram ki, mümkün olar. Ancaq ABŞ-ın son zamanlar Ermənistan regionunda həyata keçirdiyi siyasi və təhlükəsizlik tədbirləri əlaqədar olaraq Cənubi Qafqaz regionuna tam olmasa da müəyyən qədər öz siyasətini proyeksiya etmişdir. Bundan əlavə onu qeyd etmək lazımdır ki, Rusiyanın 102-ci hərbi bazası Ermənistandan çıxmayana kimi ABŞ Cənubi Qafqazda tam olaraq möhkəmlənə bilməz. Beynəlxalq ekspertlər hesab edirlər ki, Biden administrasiyası Azərbaycan olmadan Cənubi Qafqaz regionunda öz məqsədlərinə nail ola bilməyəcək və bu səbəbdən də münasibətlərin bərpası üçün addımlar atılmalıdır. Müşahidə olunan Vaşinqton retorikası Birləşmiş Ştatların regiondakı öz maraqlarına ciddi zərbə kimi dəyərləndirilir. Təhlillərə görə Vaşinqton münasibətləri bərpa etmək üçün heç bir tədbir görməsə, Amerikanın Qafqazdakı mövqeləri əhəmiyyətli dərəcədə zəifləyə bilər. Dövlət katibi Antony Blinken'in vasitəçiliyi ilə Azərbaycan və Ermənistan xarici işlər nazirləri arasında Vaşinqtonda keçirilməsi planlaşdırılan danışıqların pozulması da buna işarədir. Məsələdə məsuliyyətin Ağ evin üzərinə düşdüyü bir mənalıdır. Amerika Birləşmiş Ştatları 2000-ci ilin əvvəllərində olduğu kimi özünün o bölgədə maraqlarını reallaşdırmaq üçün Azərbaycanın maraqlarını, Azərbaycanın dəstəyini ala biləcəkmi? Bu artıq ciddi sualdır. Hesab edirik ki, Amerika Birləşmiş Ştatları regionda öz maraqlarını reallaşdırmaq üçün bir mənalı şəkildə Azərbaycanla dil tapmalıdır. Amerika Birləşmiş Ştatları Azərbaycana bərabər hüquqlu tərəfdaş kimi yanaşmalıdır. Əks halda Ağ evin istənilən siyasi kursu, Vaşinqtondan gələn istənilən direktiv bölgədə fiyaskoya məhkumdur. Maraqların toqquşduğu Zəngəzur dəhlizi məsələsi də tərəflər və vasitəçilərin müzakirə mövzularındandır. Azərbaycan dəhliz mövzusunda da qərarlıdır. Bəhruz Məhrəmovun sözlərinə görə Ermənistanın qeyri-konstruktiv davranışları və İrəvan üzərində ciddi təsirlərinə baxmayaraq Vaşinqtonun bu prosesdə onun mövqeyini dəstəkləməsi Zəngəzur dəhlizi ilə bağlı məsələləri fərqli istiqamətə yönəldir. Nəticə itibarilə də Azərbaycan haqlı olaraq alternativlər axtarır, tapır və uğurla reallaşdırır. Bu məsələdə yəni Zəngəzur dəhlizi ilə bağlı İran prosesinin, İran amilinin dövriyə düşməsinin ilk, təbii ki, səbəbkarlarından, ilk günahkarlarından belə deyək biri, məhz Amerika Birləşmiş Ştatlarıdır. Təbii ki, burada Azərbaycanın itirdiyi bir şey yoxdur. Azərbaycan zaten İranla münasibətlərini daha da yaxşılaşdırmaq üzrədir. Azərbaycan bütün ölkələr və tərəfdaşlarla beynəlxalq hüququn şərtlərini rəhbər tutmaqla əməkdaşlıq etməkdədir. Bakı Vaşinqtonla da münasibətlərin bu istiqamətdə qurulmasının tərəfdarı olduğunu göstərir. Analitiklərə görə Zəngəzur dəhlizi istiqamətində həyata keçirilən tədbirlər dəhlizin Ermənistandan keçməsinə İrəvanın maneələr törədəcəyi təqdirdə İrandan keçməsi Azərbaycanın maraqlarına zidd deyil.